Salam, hürmetli qonaqlar. Hoş gəlmişsiniz hamınız Nərgiz mükafatının təqdim etmə mərasiminə. Nərgiz mükafatı 2015-ci ildən, yəni onu itirdiyimiz zamandan bəri təltif olunub Müsavat Partiyası tərəfindən Nərgizin xatirəsini yaşatmaq üçün. Bu mükafat bu illər ərzində bir neçə adama, bir neçə ictimai şəxslərə verilib. İlkin Üstəmzadəyə, Oqtay Gülalıyeva, heykəl məhbuslarından Nərgiz kimi tez itirdiyimiz Bayram Məmmədova, Gözəl Bayramlıya və digər şəxslərə. Bugün də Nərgiz mükafatını təqdim etmə mərasimində başqa bir şəxsə təqdim olunacaq. Nərgizi itirdiyimiz vaxtdan bilmirəm, Nərgizin arzuladığı, görmək istədiyi Azərbaycana yaxınlaşmışıq mı, uzaqlaşmışıq? Amma məncə, şərtlər nə olursa olsun yerimizdə saymırıq. Bir irəli, bir geri, ancaq addımlayırıq. Və Nərgiz kimi insanlara stimul verən, insanlara ümid verən, bəzən canını ortaya qoyub bütün zərbələri üstlənənlərin sayəsində məncə addımlayırıq. Həmin adamlardan birini bugün bizə Müsavat Partiyasının başqanı Arif Hacılı təqdim edəcək, belan edəcək. Buyurun Arif bəy. Hörmətli xanımlar və bəylər, komissiyanın gəldiyi nəticəyə görə Azərbaycanın demokratikləşməsi uğrunda mübarizədə xüsusilə fərqləndiyinə görə 2022-ci ilin Nərgiz mükafatına Ayxan Vagifoğlu Hacıbəyli layiq görür. Sən də, sənə də şüqda versəydilər, yəqin ki, mükafatı təxirə salmaq olmalı şey. Təbii ki, Yəram Yəxan bəyə, sən bizə götürdün belə, amma belə görüşəyəm. Təbrik edirəm, uğurlar arzu edirəm. Deyin mi gəlsin? Əziz dostlar, əvvəla təşəkkür edirəm ki, bu günləri bu tədbirdə iştirak edirsiniz. Nərgizin xatirəsini yaşadırsınız. Bu mükafatı məndən əvvəl çox dəyərli insanlar alıb. Bunlardan tərtər işlərlə bağlı apardığı araşdırmalarla, bizim bu oturduğumuz zalda keçirdiyi tədbirləri görə çox güman ki, sürgəsə uğrayan Oqtay Gülalıyevə də biz sağlamında qoruşa bilməyik. Biz ümid edirik ki, tez zamanda o sağalıb yenə yanımızda olacaq. Yenə 2020-ci ilə həyatını itirən Gözəl xanım, dəyərli insan, Gözəl Bayramlı bu mükafatın başqa bir lauriyatı idi. Yenə Nərgiz kimi 26 yaşında həyatını itirən, Nərgiz kimi də Azərbaycan gəncliyinin cəsarət, azadlıq simvollarından birinə çevirmiş bayram da bu mükafat alınmışdı. Mən istəyərdim ki, çıxış etməmişdən əvvəl siz də etiraz etmirsiniz sizə, biz həm Nərgizin bir daha, həm bayramın, həm Gözəl xanımın xatirəsini sübuta yad edək. Allah rəhmət eləsin. Xəbər verəndə ki, bəs bu mükafatda bu il mən layiq görülmüşəm, açılır. Xeyli təcrübəmi çünki gözləmirdim, mən gəlib gözləyirdim bu il mükafatı. Azərbaycandan savadən gənc siyasətçilərindən Bəxtiyar Acıyev, Allah hansı ki, hazırda həbsədir və bugün artıq 11-ci gündür ki, o öz qanunsuz həbsini etiraz olaraq acı qəsəs keçirir. Ona görə mən istəyərdim bu mükafatı Azərbaycanda hüquq və azadlıqlar uğrunda apardıqları mübarizəyə görə həbsdə olan siyasi məhbuslarımıza həsr edim. Mən dedilər ki, bəs bu mükafatı komissiya üzvləri məhz mənim Ukraynadakı əsir və qürur götürmüş Azərbaycanlıların azad olunması ilə bağlı apardığım fəaliyyəti görə layiq görürlər. Çox güman ki,
Bunlardan kamis sözleri yalnız Hüseyin Abdullayev tələbənindən xəbərlər var. Ona görə hesab edirəm ki, məhz Hüseyinin azad olunmağında mənimlə birgə fəaliyyət göstərmiş dostum, qardaşım, müsavatçı İdir Əsədovun da, onun qardaşı dostum İsa Əsədovun da haqqıdır bu mükafat. Ukraynada elə də bir çox Azərbaycanlılar əsirlikdə qalır Rus işğalçıların əlində. Bunlardan Hafiz Qasımlı var, Mahir İslami var, bəziləri çox şükür azadlıqdadır, Azərbaycanlı müdafiəçilərlə hava verirsəm kimi. Bir çox Ukraynalı dostlarım da elə də əsirlikdədir. Var Viktor Dimitriyenkadır, Dimitri Çişeradır, taleyinə xəbəri yoxdur, Dimitri Lıxıcıdır, Dimitri Şurdadır, Aleksandr Diktyardır. Bir çoxlardır, hansı ki, bu adlar zeyşəli bir ancaqlı insanlar. Həm Ukraynanın həm dünya müharibə tarixinə Mariupolun müdafiəsi ilə Azovstalın müdafiəçiləri kimi düşmüş böyük insanlardır. Mən xoşbəxtəm ki, mənim belə dostlarım var. Mən xoşbəxtəm ki, məni daima ətrafımda uşaqlıqdan bu yana istər Azərbaycanda, istər Ukraynada daima cəsarətli, mübarizli, əqidəli insanlar olublar. Bunlardan biri də şübhəsiz ki, Nərgizdir. Mən Nərgizlə 2010-2011-ci illərdən tanışam. Bir dost çevrəsində olmuşuq, bir təşkilatda olmuşuq. Onlarla aksiyalarda iştirak etmişik, saxlanılmışıq, meydanlarda olmuşuq. Hər həftə bu qərargahdan Müsavat Gənclər Təşkilatının iclaslarında birgə iştirak etmişik. Yenə elə bu zalı Nərgizlə biz bərabər onlarla tədbir təşkil etmişik. Nə kədərli ki, bu günləri biz artıq Nərgizlə bərabər yox, Nərgiz üçün tədbir təşkil edirik bu zalda. Nə kədərli ki, bu mükafatı şəxsən mənə görə alan Nərgizlə bərabər fəaliyyət göstərmiş ilk müsavatçı da mən oldum. Nərgiz həyatı boyunca Azərbaycanda siyasi, ictimai həyatında fəaliyyət göstərmək istəyən, lakin tərəddüd edən xanımlara bir öncül idi, bir nümunə idi. Nərgiz öz apardığı, meydanlarda apardığı mübarizəsi ilə onunla birgə fəaliyyət göstərən hər bir müsavatçıya bir cəsarətli mübarizə nümunəsi idi. İndisə artıq Nərgiz bütün Azərbaycanda hüquq azadlıqlar bunu mübarizə aparan hər kəs üçün bir cəsarət, bir mübarizə simvoludur. Mən Nərgizlə olan bir xatirəmi bölüşmək istəyirəm. Mən keçən sıra günkü aksiyadan əsli yenə həmin o xatirə yadıma düşdü. Nərgizdən mən çox şey öyrənmişəm. Bəlkə də Nərgizin ağır həyatı və Nərgizin ikisi mənə çox böyük təsir olub. Nərgizin riski həyatının son illəri olduqca çətin idi. Nərgizin atası bugün də inzibat həbsisi olan Tofiq Bey, onda da həbsisi idi. Bacısı Nigar Yaqub, Həzir, üzr istəyirəm. Onda da həbsisi idi. Hətta həbs olan atasını ziyarətə gedərkən Nərgiz və anasına ağır bir qəza da keçirmişdi. Ona görə mən çox seviciydim Nərgizin ailə qurduğunu, ana olacağını işləndə. Çox xoşbəxtim ki, Nərgiz artıq sakit, dinç bir həyat sürə biləcək uzun illər sonra. Bəlkə də mənim Nərgiz adına olan bu xoşbəxtliyimə görə mən daha da ağır keçirdim Nərgizin ölüm xəbərini. Mən Nərgizin vəfat etdiyini işləndə Ukraynadaydım, yenə cəbhə bölgəsindəydim və Azərbaycana gəlmək imkanları da yox idi. Həm bu itkinin ağırlığını bölüşə biləcəyim yanında, ətrafında bir insan da yox idi. Həm bu səbəbdən, həm hər gün cəbhə bölgəsində jurnalist işlədiyim, ölümlər gördüyümdən, həm özümün də ölüm ehtimalım olaraq bir memuar, bir xatirə kitabı yazdırdım və oradan bir hissəni, hansı ki, yanıma hazırdı, qalıbdı Nərgiz haqqında, sizin də görüşmək istəyirəm. Deməli, bu hadisə 2012-ci ilin 10 dekabr hadisəsi ilə bağlıdır. Həmin gün mən ailəmdən və müsavatçılardan da xəbər verməyərək Bakıya mən aksiyaya görə gəlmişdim. O günlərdən bugünə bizdə aksiyalarda dəyişməyən bir şey var. Bizdə niyəsə daima polislər Maqdonus ətrafında dəmirlər, jurnalistlərə bərabər, sanki müxalifətçilər Maqdonusu fəth eləməyə gəlirlər. Gəldim, mənim Maqdonusda oturdum, aksiyanın başlamanı gözlədim və mülki qeymlər də vardı. Mən o vaxtı indi olduğumdan qat-qat daha aktiv idim. Həm sosial şəbəqədə, həm az yaşlı olduğuma görə polislər məni yaşlamırdı və çalışırdım ki, məni görməsələr və birdən restorana Nərgiz gəldi. Nərgizi tanıyanlar bilir, Nərgizin özünə məxsus həmişə gülər üzvü idi, bir uşaq səhiyyə yerişi vardı.
Və özünə məxsus tərzdə məni ama meydana gələndə həmişə artıq bir ciddi üz ifadəsi, uşaq sayğı yerişi olurdu, zabit yerişi. Elə zabit yerişindən girdi və məni gördü. Birdən yadından çıxdı ki, biz aksiyadayıq. Başladı gülə-gülə özünə məxsus tərzdə biraz da ləhcəylə. Ay buna heyran, sən burada neymirsən deyir, yadıma gəldi. Mən də çalışıram Nərgizə baxsam ki, Nərgizə kimlər var, tutacaqlar, tuturasam. Nəsə polislər Nərgizi də gördü, tanıdılar təbii ki Nərgizi, məni də gördülər. Nəsə bəxtimiz gətirdi, restoranda Nərgizi tutmadılar, mənim üstümə gəldilər hamısı. Tez qarşıdım insan arasında gizlənməyə, bir qədər vaxt keçdi, çıxdıq, artıq aksiya başladı, gözəl xanımı aparırlar, orada məni də tutdular. Gətirdilər bizi Səba idarəsinə, Səba idarəsində də bir xeyli insan vardı, bir yüzdən artıq insan, bütün kamera vardı, doluydu, bizlə Səba idarəsini tanıyanlar bilir. Kamera var olan koridordaydıq və hasarın digər tərəfinə xanımları gətirdilər. Gözəl xanım da orada rəhmətli və Nərgizi də gətirdilər. Mən də Nərgizlə gülərək o dəmir barmaqlar arasından söhbət edirdim və bir qədər sonra Musa bəy, Hacı bəyli, əmim, başladı uca səsli Azərbaycan himnini oxumağa. Bir flaşma bağlı aldı, bütün kamera vardı, hər kəs başladı, bütün cəhbətçilər, müsavatçılar bir tərəfdə, hamı başladı müsavat himnini oxumağa. Və polislər nəsə birdən təkrar üçün başladılar ki, bəs susturmağa çalışdılar. Barmaqlar arxasında durmuş üçün bizə deyə bilmirdilər. Cunlubar xanımları üzərinə və mənim yadımdadır Nərgiz babacan yumruğunu da qaldırıb şanlı vətən qışqıradaq sona qədər himni oxumağı. Mən həmişə Nərgiz deyəndə həmin an yadıma düşür, həmin gün yadıma düşür. Mənə Ayvun Eylan deyərək üzərimə gəlməyi və şanlı vətən deyərək yumruğu göydə Azərbaycan himni oxumağı. Mən Nərgizi tanıyanda mənim 16-17 yaşım vardı. Artıq mən 29 yaşdayam, Nərgiz isə daima 26 yaşda qalacaq. Mən Nərgizi, biz Nərgizlə bərabər fəaliyyətə başlayanda ətrafımızda olan bir çox insan qalıb, bəziləri gedib, kimsə küsür, kimsə əqidəsindən dönür, kimsə həyatını itirib, kimsə dostumuz Teymur Abbas kimi Qarabağ savaşında şəhid düşür. Ancaq bizim hamımızın bir arzumuz vardı, həm mənim, həm Nərgizim, bizlərin ki, biz Azərbaycanda azad, firavan, insan hüquqlarının qorunduğu, qanunvari vətəndaşlar qorunduğu bir ölkədə yaşamaq istəyirdik. Və mən inanıram ki, bizlər Azərbaycanda ən elementar insan hüquqları üçün mübarizə aparan son itirilmiş nəsil olacaq və bizdən sonrakilər, bizlərin övladlarımız, Nərgizin bizə əmanət olan Kənan, azad, firavan, xoşbəxt insanların ölməyə gəldiyi, yox yaşamaq istədiyi Azərbaycanda yaşayacaq. Və o gün Nərgizin də ruhu şad olacaq və o zaman biz də Nərgizi bir daha xatırlayacaq. Çox sağ ol ki, Nərgiz, nə yaxşı ki, mən səni tanımışam, nə yaxşı ki, sən bizim həyatımızda rol oynamışsan, nə yaxşı ki, varsa mənə yaxşı ki, səni xatırlayırmış. Təşəkkür edirəm. Şazlamışdım ama nəsə biraz ekspront alındı, ürəyim dolmuş, üzülmüş sayın. Çok sağ ol Aytan Bey. Doğrudan da elə Aytan Bey dediği son sözlerden başlayarak bir iki kəlmə də etiraz etmişsə mən demək istəyirəm. Azərbaycanda hüquq dövlətin, demokratik cəmiyyətin qurulması uğrunda mübarizə çox çətin şərtlər altında bugün də davam edir. Bugün burada Nərgiz xanımın anası Maya xanım iştirak edir, ancaq Tofiq bəy bugün burada yoxdur, çünki o həbsdədir. Bugün burada iştirak etmək üçün çox böyük məmnuniyyətlə bu dəvəti qəbul edəcək şəxslərin də bir çoxu elə Bəxtiyar Hacı başda olmaqla həbsxanadadırlar. Aydın məsələdir ki, həm onlar Əli Əliyev, Əvəz Zeynallı, başqa siyasi məhbuslar, onlar heç biri törətdikləri hər hansı bir əmələ görə deyil, yalnız tutduqları siyasi mövqeyə və bu hakimiyyətin siyasətini tənqid etdikləri də bu hakimiyyətin antimilli siyasətinə qarşı, antidemokratik siyasətinə qarşı mübarizə apardıqlarına görə həbsdədirlər. Ayxan bəy çox uzağa apardı. Azərbaycanda demokratik bir dövlətin, hüquqi bir dövlətin yaranması müddətini Kənanın yaşıdlarına bağladı. Ancaq mən hesab edirəm ki, elə bizim də qismətimiz olacaq ki, Azərbaycanda demokratik bir
dövlətin qurulmasına nail olacaq. Çünki ölkədə baş verən hadisələr, hakimiyyətin davranışları həddən artıq dözülməzdir. Və geopolitik şərait imkan verən kimi, müəyyən siyasi şərtlər dəyişən kimi ölkədə tamamilə başqa bir situasiya yaranır. İndi əslində Azərbaycanda insan haqlarının müdafiəsi istiqamətində hər hansı addımların atılacağı Azərbaycanın milli mənafələrinə uyğun olan bir məsələdir. Ancaq Azərbaycan hakimiyyəti tamamilə bunun ziddinə, bunun əksinə siyasət yürüdür. Siyasi məhbusların sayı azalmaq, bütün siyasi məhbusların azadlığa buraxılması əvəzinə siyasi məhbusların sayı getdikcə artır. Ölkədə və dünyada tanınan Azərbaycan siyasətçiləri, ictimai fəalları həbs edilir və bunlar təkcə o şəxslərin hüquqlarının pozulması, təkcə Azərbaycanda qanunlara, hüquqlara əməl olunmaması ilə yekunlaşmır. Bu, həm də Azərbaycanın dövlət mənafələrində ağır zərbələr olur. Ancaq belə gördüm ki, Azərbaycan hakimiyyəti öz hakimiyyətini qorumaq, cəmiyyətdə siyasi fəallığın artmasının qarşısını almaq məqsədi ilə hər cür addımlar atmağa hazırdır. Ölkə böyük problemlər içərisində olduğu bir məqamda İlham Əliyev bu problemləri həll etmək əvəzinə zaman-zaman Elçi Bəy hökumətinin bir illik fəaliyyətini təftiş edir. Zaman-zaman 18-20-ci illərdə mövcud olmuş Azərbaycan Xalq Cümhuriyyətinin fəaliyyətini təftiş edir. Elə bu günlərdə yenidən 18-ci ildə Yerevanın Ermənistanın paytaxtı olması ilə əlaqədar bu məsələlərlə bağlı tarixi bütövlükdə bilməyərək kontekstdən çıxarılmış bir informasiya əsasında Azərbaycan dövlət qurucularını xəyanətdə suçluyur. Halbuki hələ Yerevan Ermənistanın paytaxtı olmazdan əvvəl 1828-ci ildə Türkmənçay müqaviləsi ilə Baskeviçlə Şəhzadə Abbas Mirzə arasında bağlanmış müqaviləyə əsasən Azərbaycan ərazilərində, Azərbaycan torpaqlarında, Yerevan xanlığı ərazisində Erməni vilayəti yaradılmışdır. Yəni, bunu Rusiya imperiyası etmişdi. Bu zaman hələ Məhəmməd Əmin Rəsulzadə anadan olmamışdı. Və həmin dövrdə nəinki Yerevan, heç Bakı Azərbaycanın nəzarətində deyildi. Mart qırğınlarından sonra milyondan çox Azərbaycan vətəndaşı Qubanı, Xaçmazı, Bakını, Abşeron rayonunu, Şamaxını tərk edib, Avsunu tərk edib, Yevlax ətrafına toplaşmışdı və bu ərazilər tam şəkildə erməni bolşevik silahlı quldurlarının əlində idi. Sonrakı illərdə Bakı şəhərində Heydər Əliyev tərəfindən heykəli ucaldılmış Stepan Şaumyan Leninə məktub yazaraq, elə həmin illərə aid olan söhbətdir, məktub yazaraq bildirirdi ki, Azərbaycanda müsavatçılar, Azərbaycanda Azərbaycanın müstəqilliyi uğrunda mübarizə aparanlar onun ifadəsidir. O qədər həyasızlaşıblar ki, onlar nəinki Bakının Azərbaycan ərazisinin olmasını arzuluyur, hətta Bakını Azərbaycanın paytaxtı etmək iddialarındadırlar. Bu, 1918-ci ilə aid olan Şamiyanın Leninə məktubundan götürülmüş istatdır. Məhəmməd Əmin Rəsulzadə o ağır şərtlər daxilində Azərbaycanda 114 min kvadrat kilometr ərazisi olan bir dövlət qurmuşdur. Müsavatçılar, Azərbaycan ziyalıları, Azərbaycanın gələcəyini düşünən insanlar o çətin bir dövrdə, yəni Azərbaycan ərazisində İran və Türkiyədən sərhədlərdən çıxıb gəlmiş, bolşeviklər tərəfindən buraxılmış ordunun, silahlı qüvvələrinin, silahlı quldurlarının, yəni artıq mövcud olmayan ordunun silahlı dəstələrinin nəzarəti altında olduğu bir dövrdə Azərbaycanda Cənubi Qafqazın əksər ərazilərini əhatə edən 114 min kvadrat kilometr dövlət qurmağa nail olmuşdur. Dövlət qurmağa nail olmuşdur. Yəni, demokratik bir dövlət qurmağa nail olmuşdur. Azad bir dövlət qurmağa nail olmuşdur. Elə bir dövlət ki, indi Amerika Birləşmiş Ştatlarının prezidenti olan Biden, vitse-prezident olduğu dövrdə Azərbaycan xalqını 28 may Cümhuriyyət günü münasibəti ilə təbrik edərkən, o dövrdə mövcud olmuş dövlətin indi də dünya xalqları üçün nümunə ola biləcək bir dövlət olması barədə burada bir fikir işlətmişdir. Yəni, ona görə bu təftişlərə son qoymaq,
İndi 86,6 bin kvadrat kilometre ərazini işğaldan azad edib başa çatdıra bilməyənlərin xüsusilə bu məsələləri təftiş etmək üçün heç bir hüququ yoxdur. Heç bir əsası yoxdur. Əksinə, ölkədə insan haqları və demokratiyanın qorunması, Azərbaycanın demokratik dövlətlər sırasına çıxması, Azərbaycanda nəhayət azad bir cəmiyyətin, Azərbaycanda nəhayət bütün sahələrdə bərabər hüquqlu rəqabət şəraiti yaradılan bir cəmiyyətin, bir dövlətin qurulması uğrunda mübarizə aparmaq bizim hər birimizin borcudur və Azərbaycan Konstitusiyasına əməl etmək, Azərbaycan qanunlarına əməl etmək və beynəlxalq birlik tərəfindən üzərinə götürülmüş, beynəlxalq birliyin qarşısında üzərinə götürülmüş öhdəlikləri yerinə yetirmək ilk növbədə Azərbaycan hakimiyyətinin borcudur, Azərbaycan hakimiyyətinin vəzifəsidir. Hər şeydən görülür ki, hakimiyyət könüllü sürətdə hər hansı islahatlara getməyəcək və elə partiyalar haqqında son qanun dəyişiklikləri, digər hakimiyyət tərəfindən atılan addımlar göstərir ki, İlham Əliyev Azərbaycanda hətta indi mövcud olan bu şəraitin daha da antidemokratikləşməsini istəyir. Bu şəraiti Azərbaycan üçün, Azərbaycan cəmiyyəti üçün çox görür, hesab edir ki, demokratiya, azadlıq Azərbaycanda onun düşündüyündən, onun çəkdiyi xəttdən daha genişdir. Yəni, bu daha da məhdudlaşdırmağa çalışır. Ona görə biz mübarizəmizi davam etdirməliyik. Xüsusilə gənclərimiz bu mübarizədə fəal olmalıdır. Nərgiz Yarğuludan nümunə götürməlidir. Digər gənclərimizdən elə Nərgiz mükafatına layiq görülən və o mükafata namizəd olan gənclərin fəaliyyətindən nümunə götürərək Azərbaycanda firavan bir dövlətin, azad bir dövlətin, azad cəmiyyətin və hüquqi dövlətin qurulması uğrunda mübarizəni davam etdirməlidirlər. Və bu mübarizəmiz davam edəcək, sonra dək davam edəcək. İstər Müsavat Partiyası, istər Azərbaycan Xalq Cəbhəsi Partiyası, istər Azərbaycanda bütün baskılara, təqiblərə baxmayaraq fəaliyyət göstərən jurnalistlər, vətəndaş cəmiyyəti nümayəndələri, insan haqları təşkilatları nümayəndələri, bu müqaviməti göstərir və müqavimət varsa mütləq cəmiyyət sağlamlaşacaq. Müqavimət varsa və gənclər də bu prosesdə iştirak edirsə, hökmən biz Azərbaycanda demokratik bir dövlət qurmağa, azad bir dövlət qurmağa nail olacaq. Nərgiz xanımın xatirəsini minnətdarlıqla anaraq, eyni zamanda bu yolda həlak olmuş, şəhid olmuş bizim silahdaşlarımızın xatirəsini minnətdarlıqla anaraq, anmaqla yanaşır. Sizi həm də qarşıdan gələn yeni təqdim idi. Eyni zamanda 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik Günü münasibəti ilə ürəkdən təbrik edirəm. Sağ olun. Nərgiz Yaqublu və ümumiyyətlə Tofiq Yaqublu, Yaqublular ailəsi haqqında yəqin ki, danışmağa çox söz var. Mən istəyirəm bura çıxış üçün komitə üzvü Səxavət Sultanı dəvət edirik. Təşəkkür edirəm. Burada iştirak edən xanımlar və bəylər, hər birinizin Nərgiz xanımın xatirəsini yüksək tutduğunuz üçün, bura gəldiyiniz üçün təşəkkür edirik. Mən sadəcə komissiya üzvü kimi çıxış etdim demək istəyirəm ki, birincisi komissiyanın fəaliyyəti haqqında məlumat vermək üçün, sizi bilgiləndirmək üçün burada komissiya tərəfindən, komissiya üzvləri tərəfindən təklif olunmuş bir nəfər hesabat xarakterli bir çıxış eləsin. Bildirmək istəyirəm ki, komissiya 2015-ci ildən bugünə qədər Müsavat Partiyası divanında təsis olunmuş nizamnaməyə, qəbul olunmuş nizamnaməyə əsasən fəaliyyət göstərir. Bütün mümkün kənar təsirləri neytrallaşdıraraq fəaliyyət göstərir və bütün mübahisələrə, müzakirələrə baxmayan obyektiv gizli səs verməyən ən vacib gizli səs verməklə qaliblərini seçir. Bugünə qədər də, bugün də daxil olmanla seçilən hər bir namizəd bu mükafata layiq olub, cəmiyyətdə də, demokratik düşərgədə də, vətəndaş cəmiyyətində də bu bir mənalı qarşılanıb, yüksək qiymətləndirilir. Təəssüf ki, mən şəxsən deyiləm, biz Tofiq Yaqubun həbs olandan sonra son gündə biz təklif etdik ki, mən şəxsən təklif etdim ki, komissiya Tofiq Yaqubun həbsdən çıxana qədər bu tədbiri ertələyək, amma bilirsiniz, Nərgiz xanımın 26 dekabrda bu 28 dekabrda az gün ərəfəsində bu tədbirin keçirilməsi
aile tarafından hemşe arzu olunur ve biz de yine de ailenin isteğini nezere alarak bugünü ertelemedik. Komisya ümumi rey bey oldu ki ertelenmesin, aile de belə istedik ki ertelenmesin. Ama bütün bunlara bakmayarak ben bir mesele hakkında məlumat vermek istedim ki, burada mükafat sahibi Ayxan Bey de qeyd elədi, Bəxtiyar Hacıyev adını çəkdi. Mən bu məsələyə bağlı kısaca demək istəyirəm ki, Bəxtiyar həbs olunmamışdan əvvəl 3 dəfə komissiya onlayn şəkildə toplaşıb, bu namizədlər səslənib, namizədlər ətrafında fikir mübadiləsi olub, müzakirələr olub və sonda artıq səs verməyə təyin olunan iclasda artıq, toplantıda artıq Bəxtiyarın həbsi ilə bağlı artıq bizdə məlumat oldu, bu baş verdi təəssüf ki. Ona görə yəni, bu məsələdə mən bir aydınlıq olsun deyə qeyd edirəm. Ümid edirəm ki, Bəxtiyar Hacıyev və digər siyasi məhbuslar da tezliklə azadlığa çıxar. Biz 2023-cü ilin mükafatın daha belə deyək, incəsənət sahəsində, mədəni sahələrdə, idman sahəsində çalışan, təəssüf ki, bu bugünkü hakimiyyətin siyasəti ilə bu o qədər də adekvat səslənmir, amma bizim arzumuz odur ki, cəmiyyətdə elə bir demokratik bir hava olsun ki, ölkəmiz demokratikləşsin ki, demokratiya uğrunda mübarizə aparanlara artıq ehtiyac qalmasın, demokratik fəaliyyət göstərənlərə verilsin bu mükafat. Mən bir daha onu qeyd etmək istəyirəm ki, mükafatın verilməsinin əsas ideyası ondan ibarət idi ki, bu il dünyanın da diqqət mərkəzi Ukraynada baş verənlərdə idi və həm də bu mənada Ayxan Hacıbəylinin adı o namizədlər siyasında ilk olaraq səslənməsinin səbəblərindən bir namizədi səsləndirən komissiyacı tərəfindən o səbəbdən göstərilmişdi. Qısa olaraq da onu deyim ki, komissiya 2015-ci ildən bugünə qədər 11 nəfər Müsavat Partiyasının, özellikle Xalq Cəbhəsi Partiyasının, Vətəndaş Cəmiyyətinin və jurnalistlərin nümayəndələrindən ibarət bir komissiya fəaliyyət göstərir. Hazırda 11 nəfərdən 2 nəfər komissiya üzvü artıq fəaliyyətlərin davam etdirə bilmədikləri üçün komissiyadan kənarlaşıblar. Biz qarşıdakı günlərdə komissiya yenidən toplanıb öz aralarına daha iki layiqli, obyektiv, qərəzsiz insanların cəlb edəcək və ondan sonra da fəaliyyətimizi davam etdirəcək. Mən bir daha diqqətiniz üçün və burada işləriniz üçün təşəkkür edirəm. Sağ olun. Mən çıxış eləmək üçün öz şairənə üslubu ilə Axar Cəhbədin rəyəsi fəyətinin üzvü İlham Hüseyin dəvət edirəm. Gənclərdən söz düşmüşkən demək istəyirəm ki, Nərgiz İlyağlıoğlunun etiraz aksiyalarına çıxıb səsini yüksək tələblərini eşitdirməyi, aksiyalarda boy göstərməyi, məncə həm də etirazın cinsinin olmadığını göstərir Nərgiz İlyağlıoğlu. Və mən düşünürəm ki, hazırda aksiyaya çıxan, etiraz edən, səslərini eşitdirmək istəyən qadınlar və kişilər bir dönəm Nərgiz İlyağlıoğludan və Nigar İlyağlıoğludan mütləq təsirlənirlər. Və gənclər demişkən, mən bura B18 hərəkatının sədri Əhməd Nəmədini dəvət etmək istəyirəm. Bu da digər çıxışçılar aşağı-yuxarı toxunulacaq hər bir mövzuya toxundular və üzümən Nərgiz xanımla şəxsi bir tanışılığı olmasa da onun mübarizəsini sosial mediyadan oxumuşam və hətta bu haqda yazanı da bildirmişəm ki, Nərgiz Yaqublu simvolu Azərbaycan qadınlarının bir mübarizə simvoludur və belə də qalacaq. Açılıb bizim Azərbaycan hakimiyyətinə qarşı mübarizəmiz indiyə kimi istifadə edilməmiş metodlardan istifadədən ibarət olmalıdır. Biz gənclər də bunu düşünürük ki, bəli, bugünə qədər müəyyən mübarizə üsulları olub, amma bunun daha ciddi, xüsusən gənclərə xitabını görmək üçün mübarizə sistemimiz aşağı-yuxarı demokratiya 1918 hərəkatını tanıyan hər kəs bilir ki, daha fərqlidir, daha radikaldır və biz düşünürük ki, yalnız bu mübarizə ilə, antisistem mübarizə ilə Azərbaycan hakimiyyətinin həqiqətən sonuna çıxıla bilər. Bunsuz isə sadəcə ayaqda qalacaq və çox təəssüf ki, biz yenə həbslərin və bədbəxt hadisələrin şahidi olacaq. Ona görə birinci növbədə buradan bütün gənclərə arzulayıram ki,
səmimi şəkildə inandığı dəyərlər onda mübarizə aparsınlar. Hansısa mövzu və yaxud da ki, özlərinə qeyri-səmimi gəlmiş şey mübarizəsini aparmasınlar. Şəxslərin ətrafında yox, ideologiyaların ətrafında birləşsinlər. Və mən inanıram ki, Nərgiz Yaqubunun simvolunda digər ideologiyası fərqli olan insanlar var. Hansı ki, bayram mövzular, digərlər var. Onların ideoloji dəstək xətti fərqli olsa, mübarizəsi bu sistemi devirmək üçün olub. Və bundan sonraki gənclərin də biz gənclərin simasında inanıram ki, bu avtokratiyanın və totalitarizminin sonuna çıxacaq. Bu qədər təşəkkür edirəm. Təşəkkür edirəm. Növbəti çıxışçı Məhra Müsavat Partiyasının üzvü Vəfa Cümşidinin çağırmasını. Hoş gördük, hörmətli xanımlar və bəylər. Mənə bugünkü bu mürtəbər təcrübə çıxış üçün söz verdiyinizə görə sizə təşəkkür edirəm. Burada çıxış etmək həqiqətən çox məsuliyyətlidir. Burada həm çıxışın bugünkü tədbirinin təşkilatısı, həm Nərgiz mükafatının təsib olması və onun bugünkü qalibinin elan olunması. Bütün bunlar hamısı onu göstərir ki, Azərbaycanda həqiqətən də demokratiya uğrunda mübarizə aparan insanlar var və onların hər il qeyd olunması, Nərgiz mükafatına təqdim olunması davam edəcəkdir. O vaxta qədər ki, Heydər Əliyev və İlham Əliyev deyək ki, davam son İlham Əliyev rejiminin sona qədər, daha doğrusu rejimin sonlandırılması üçün mübarizə aparan insanların hələ də sıralanması olacaq, hələ də bu mübarizə davam edəcək. Bu yolda mübarizə aparan bütün insanlara, o cümlədən gənclərimizə uğurlar arzulayıram. Və arzu edirəm ki, onlar həmişə Nərgiz Yaqubunun bu mübarizə yoluna baxsınlar. Ümumiyyətlə, Yaqublar ailəsinin mübarizə yoluna baxsınlar və ondan örnək götürsünlər. Nə qədər ki, Nərgiz var, o qədər Azərbaycan gəncliyinin fədakar üzvləri olacaq. Azərbaycan gəncliyini, Azərbaycanın gələcəyi üçün çırpınan gənclərimiz var. Bu günlərin, onların burada da qeyd olundu. Bir nümayəndəsi Bəxtiyar Hacıyev bugün 11 gündür ki, azıq aksiyası keçirir. Zaman-zaman təqiblərə məruz olan bizim gənclərimiz var. Deyək ki, İlkən Rüstəmzadənin timsalında, bugün çıxış edənin Həkim Məmmədənin timsalında, bizim partiyamız Əziz Vəmiyev bu ülke aksiyalarda çox aktivlik göstərdi. Dəfələrlə polis zorakılığına məruz qaldı. Baxmayaraq ki, ailəsi, uşağı çox çətinliklər çəkdi. Ancaq yenə də o əqidəsindən dönmədi və mübarizənin önündə olan insanlardan oldu. Bugün bizim hamımızın fəxri və qürurla deyəcəyimiz Tofiq Yaqublu həbsdədir. Hakimiyyət hər bir vəzlə insanlara danışan, aydın düşünən və bu ölkənin gələcəyi üçün həyatından belə keçməyə hazır olan insanların hər vəzlə məhv etmək, istər mənəm, istər psixoloji, İstərsə də fiziki güc tətbiq etməklə, onları tətbirlərlə, təziklərlə bu və ya digər formada bu yoldan şəkildirməyə çalışır. Amma İlham Əliyev nə qədər bu iş çabalarsa bulunsa da, hər halda illərlə biz bunu görmüşük və bundan sonra da görəcəyik ki, ayıq düşünən, ölkənin gələcəyini fikirləşən aydınlar, işıqlı insanlar bu yoldan dönməyəcəklər, pəs etməyəcəklər. Mən də ümid varam ki, bu mübarizədə az da olsa bizlərin əmək sayəsində istəyir, demokratik, hüquqi, azad Azərbaycanı görəcəyik və gələcək nəsillərə öz problemlərimizi qoymayacaq. Necə ki, bu günlərdə bildiyiniz kimi Naxçıvanın deyək xanım Vasif Qalbova qarşı böyük bir cinayət işi açılıbdır, onun mülkləri göstərilir və onun despotizmində Naxçıvan xalqına zülm eləməkdə ittiham edirlər. Halbuki eyni şey də Azərbaycanda baş verir. Naxçıvan Azərbaycanın bir laboratoriya mərkəzidir və orada keçirilən bütün, deyək ki, bu qeyri-qanuni hərəkətlər Azərbaycanda tətbiq olunur. Azərbaycan da kəndləri boşaldılır. Gənclər deyil, axını Azərbaycandan gedib. Azərbaycanda ayıq düşünən insanlar həbs olunur, şərlənir.
onlara suiqəstlər olunur. Bunu Oqtay Gülaliyevin ki, misalda da görə bilərik. Tərtər faciəsi yaşadan İlham Əliyevin özü idi ki, bugün Tərtər faciəsini işıqlandıran insanlardan biri Abid Qafarov deyək ki, kliniki ölüm keçirib həbsxanadadır. Bugün o məsələləri bütün o Tərtər faciəsində əziyyət çəkən işgəncələr görmüş insanların araşdırılıb Avropa məhkəməsinə göndərilməsi üçün çalışan hüquq müdafiəçisi Oqtay Gülaliyev deyək ki, hakimiyyətin sui-qəsdi nəticəsində hələ də əzab əziyyətlə, deməli, əlillik dərəcəsində gəlmiş bir vəziyyətdə öz evindədir. İlham Aslanoğlu, hansı ki, Tərtər faciəsinin hüquq müdafiəçilərindən biri idi, o hər halda hal-hazır ki, devirdə həbsdədir. Azərbaycan ictimaiyyətinə ölkədə baş verən prosesləri operativ şəkildə çatdıran Əvəz Zeynallı və siyasi xadim Əli Əliyev bu günlərin Azərbaycan hakimiyyətinin tərəfindən şərlənərək hal-hazırda həbs həyatı yaşayır. Bütün bunlar onu göstərir ki, İlham Əliyev dayanmır və getdikcə də bu siyasi fəaliyyətlə məşğul olan insanların çevrəsini daraltmaqla öz deyək ki, hərəkətlərini həyata keçirməyə və Azərbaycanda avtoritar, totalitar bir rejim möhkəmləndirməklə məşğuldur. Ancaq bütün avtoritar hakimiyyətlərin sonu gəldiyi kimi ümid edirik ki, İlham Əliyev rejiminin də sonu gələcək və nəhayət ki, günəş Azərbaycanın üzərində parlayacaq. Bu ölkənin vətəndaşları, bu məmləkətdə yaşadıqlarına görə özlərini sözün həqiqi mənasında xoşbəxt istəyəcəklər və biz o günləri inanıram ki, tezliklə görəcəyik. Bu yolda hər birinizə uğurlar arzulayıram və yeni ildə yeni arzular, yeni Azərbaycan görmək ümidi ilə hər birinizə təşəkkür edirəm. Həmçə salamlayıram. O cümlədən təbrik edirəm üçüncü variantı. Münsiflər heyətimiz olaraq mən elə gəlir ki, Nərciz mükafatı, Nərciz Yağmurlu mükafatı hər il irəli sürülən namizədlərin arasında bizim üçün çətin olur. Yəni, mən iki ili aslında qoşulmuşam. Amma hər il irəli sürülən namizədlər bu mükafata layiq olur. Yəni, mən elə gəlir ki, bir nəfərin adı çəkilirsə, digər şəxslər də əslində bu mükafata layiq insanlardır. Çünki münsiflər heyətində elə insanlar toplaşıb ki, onlar Azərbaycan cəmiyyətində, gənclər arasında insan hüquqları, demokratiya sahəsində, ölkədə siyasi azadlıqların, insan hüquq azadlıqlarının, vətəndaş hüquqlarının müdafiəsində o və ya digər dərəcədə aktiv olan insanları daim irəli sürürlər və onlardan biri də bugün Ayxan bəy oldu, mən təbrik edirəm ölkəmizə. İkincisi, biz elə bir dövrə gəldik, bugün təsadüf etdi ki, Azərbaycanda son baş verən siyasi proseslər bu mükafatın təşəbbüskarlarından biri olan Tofiq bəyin, Tofiq Yağmurlunun hal-hazırda bizim aramızda olmaması ilə nəticələndi. Bu, əlbəttə ki, üzücü bir olaydı. Biz əslində elə etməliyik ki, elə bizim üzərimizdə düşən vəzifə odur ki, gələcəkdə bu mükafat veriləndə Tofiq bəy kimi insanlar həbsdə olmasın. Azərbaycanda siyasi məhbus olmasın. Azərbaycanda heç kəs öz tənqidi fikrinə görə həbsdə olmasın. Bəxtiyar Hacıyevlər, Tofiq Yağmurlular, Əli Əliyevlər və başqa digər adını çəkmədiyim siyasi məhbuslar həbsdə olmasın. Və biz elə bir gün görməliyik ki, bu mükafat Azərbaycanda demokratiya sahəsində, insan hüquqları sahəsində, azadlıqlar sahəsində əmək olan insanlar üçün daha böyük məclislərdə, daha böyük toplantılarda, daha böyük medianın iştirakı ilə təqdimatı olsun. Elə bir gün gələcək. Əslində, biz o gün üçün çalışan insanları burada görürük. Yəni, mənə xoşdur ki, Azərbaycanın parlaq insanlarının, Azərbaycanın xoş gələcək uğrunda, demokratik Azərbaycan uğrunda, daha fərqli Azərbaycan uğrunda çalışan insanlar bu günlərin bu salondadırlar. Hər kəsə bu mübarizədə uğurlar arzulayıram və bir daha dönə-dönə vurulamaq istəyirəm ki, bu mükafat Azərbaycanda əslində bir şəxsə yox, bu prosesləri olan onlarla Gəncə nəzərdə tutmuş mükafatdır. Hər kəsi təbrik edirəm, bizim üçün bir xoş gündür. Sağ olun.
sözü keçmiş siyasi məhbus bu mükafatında qalidlərində olan ikinci sənədə verilməkdir. Qonaqları salamlayıram. Gəldiklər üçün təşəkkür edirəm. Çox şadam ki, mən bu mükafatın qalidlərindən biri olmuşam, həbsdə olan siyasi məhbus kimi. Amma eyni zamanda da çox üzgünəm ona görə ki, biz hələ də arzu etdiyimiz cəmiyyəti qura bilməmişik. Xəyalında olduğumuz azadlığı əldə edə bilməmişik. Amma əminəm, bəzən ümitsiz olsam da, bəzən cəmiyyətə qarşı sərt tənqidlərim olsa da, amma heç vaxt ümidi bitirməmişəm ki, biz bir gün layiq olduğumuz cəmiyyəti quracaq və o zaman Nərgiz mükafatı Azərbaycanda demokratiyanın simvolu olan bir mükafat olacaq. Burada kiçik bir haşiyə çıxmaq istəyirəm. Nərgiz vəfat edəndə biz həbsdə idik. Tofiq bəy də bizlə birlikdə həbsxanadaydı və biz onun səhhətində ciddi problemlər olması ilə bağlı məlumat almışdıq və maksimum şəkildə bu xəbəri Tofiq bəydən gizlətməyə çalışırdı. Hətta həmin ərəfələrdə futbol yarışları gedirdi. Tofiq bəy də həbəskarı idi, gedirdi televizor otağına. Hər dəfə bir bəhanə uydururdu, çox televizor otağına getməsin. Çünki bilirdi ki, İraq-Iraq bir pis xəbər olsa, yəni onu televiziyadan işidə bilər. Sonra məlumat aldıq ki, Nərgizin səhhəti düzəldi və balıq uşaqlar kimi bir-birimizi qucaqlayırdıq. Tofiq bəy gəldi, gördü ki, 5 nəfər bir-birini qucaqlayır uşaqlar kimi və Tofiq bəyə yenə bildirməliklə baş verib. Və sonra Tofiq bəyin özünün səhhətində problem yarandı, böyrəyində daş var idi və onu tibb hissəsinə köçürtdülər. O, orada sistem qəbul edirdi, qərar verirdi ki, 2 gün qalsın orada və həmin müddətdə də biz Tofiq bəyin daimi yanında olurduq, sistem götürüləndə növbə ilə birimiz onun yanında qalırdıq. Sonra oldu ki, Tofiq bəy dedi ki, üsə ağrım kesdi, yəni mən bir gün qalıb çıxacam buradan, siz gedin. Həmin o tək qaldığı müddətdə günorta xəbərlərində biz eşitdik ki, Nərgiz vəfat edib və həm onun sarsıntısı, həm də bunun Tofiq bəyə bildirib-bildirməməklə bağlı bir tərəddüd içindəyik və ailənin qərarını gözləyirdik. Və o anda mən gördüm ki, Tofiq bəy tibb hissəsinin qapısı açıldı və Tofiq bəy oradan çıxdı. Onun görüntü heç vaxt mənim gözümün qabağından getməyəcək. Tofiq bəy xəbəri tibb hissəsində olan televizordan öyrənmişdi və çox dəhşətli görüntüydü. Və ondan sonra 2 il ərzində, mən bir dəfə tam təsadüfən gördüm, 2 il ərzində Tofiq bəy o ağrının acını içində yaşadı, möhkəm oldu, möhkəm diyandı. Və o itkini kənarda heç hiss elətdirmədi. Bizlə daimi gündəlik siyasi müzakirələr aparırdı, siyasi gündəmi izləyirdi, bizlə söhbətlərdə heç hiss elətdirmirdi. Amma bir dəfə mən tam təsadüfən gördüm, orada Tofiq bəyin bir saatlıq video otağında vaxtı var idi və o tək girib materiallara baxırdı. Bir dəfə tam təsadüfən içəri girdim və gördüm ki, Tofiq bəy içərdə Tofiq bəy içərdə Nərgizlə bağlı bir materiala baxır və gözləri yaxşı idi. Mən pis oldum, otaqdan dərhal çıxdım və amma ondan sonra yəni Tofiq bəy yenə heç nə olmamış kimi orada içərdə öz ağrısının acısını yaşadı və çıxdı, yenə qayıtdı bizim aramıza və mən başa düşdüm ki, yəni bu insan nə dərəcədə möhkəmdir, nə qədər güclüdür və hansı dərəcədə iradənin sahibidir. Çox təəssüf ki, bugün Tofiq bəy bizim aramızda deyil, azadlıqda deyil. Çox təəssüf ki, biz Nərgizi itirmişik. Amma mən düşünürəm ki, heç nə boşuna deyil və edilən bütün bu fədakarlıqların bir mənası var. Görülən bütün işlərin bir mənası var. Çəkilən bütün əzab əziyyətlərin bir mənası var. Və bütün bunlar boşu-boşuna deyil. Və mən ümid edirəm ki, biz bir gün azad demokratik Azərbaycan görəcəyik. Tofiq bəyin həbsdə olmadığı, Bəxtiyar Rəfin həbsdə olmadığı, siyasi məhbusların olmadığı, demokratik bir sistemin olduğu Azərbaycan görəcəyik. Və o zaman mən çıxışımın əvvəlində dediyim kimi,
Mən əminəm ki, Azərbaycanda Nərgiz mükafatı demokratiyanın simvolu olacaq. Təşəkkür edirəm hər birinizə gəldiyinizə görə və hər birinizə təşəkkür edirəm dinlədiyinizə görə. Mən son olaraq səhnəyə Topuq Yaqublu kimi möhkəm olan hamımızın güc aldığı Nərgiz Yaqublu'nun anası Maya Yaqublu. Hörmətli xanımlar və bəylər, hamınıza təşəkkür edirəm ki, bu gün Nərgizi yad edib gəlmişsiniz. Bugün yəqin ki, aləmiz adına mən sizə təşəkkürümü bildirdim. Bir də onu demək istəyirəm ki, evlad atışı çox acıdır. Bu Nərgiz mükafatını təsis edən yaradan müsabat başqanı Arif bəyə, səbəyə təşəkkür edirəm. Bu ağır dərd olan ananın ürəyində bir təsəllidir. Hər birinizə təşəkkür edirəm. Hamı hər birinizi ötürəm, bağırma basın. Tolcuq bəy, həbsdən, repressiyadan sıxılan adamdır və fəaliyyətsizlikdən sıxılan adamdır. Və duman edirəm bu kitabını oxumaq, onunla fəaliyyətsizlikdən sıxıntısını biraz azaldacaq. Xayrət edirəm.